Biz indi ağırlama demək hissəsinə gəlib çatdıq verilişimizin. Biz sənətə olan, ondan sonra hörmət qoyduğumuz, dəyər verdiyimiz insanları ağırlayırıq. Necə ağırlayırıq? Zəhmət olmasa elə Elza xanımın ifasında o mahnı səslənsin. Mən necə kövrəlirəm. Mən də. Necə kövrəlirəm. Əsər deyə. Əsər. Çox gözəl. Bu aktyor və aktrisaların o həyatı, onların çəkdikləri əziyyətləri elə bil ki, bu qadın həm melodiyan dilindən, o sözlərini amma bilmirəm də kim yazıb. Çox gözəl. Çox gözəldir. Sizə xoş oldu mu? Əlbəttə. Mahnı səslənsin. Biz istəyirik sizi gül yağışına tutaq. Sesi biraz yukarıdan kaldırın, ses yukarı kaldırın. Ben aktörüm, aktör ekranda, firumluğ elə, ışıkları yananda, səhnədə ağlayar gülər. Ben aktörüm, aktör ekranda, firumluğ elə, ışıkları yananda, sevilərik, sevərik, milyon həyata gəlib, milyon dəfə ölərik. Dondan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlib, milyon dəfə ölərik. Mən öyrənir ki, odur, hər görüş bir oyundur, hər təbəssüm bir sual, həm ayrılıb, həm hüsan. Milyon hayata gelip milyon defa ölerim.